xəstəmiz kəskin miokard infarktı öndə var. 37 yaş. Bizə ağrı ilə müraciət elədi bizə. Müdaxilə elədi. Müdaxiləmiz biraz çətin keçdi. Açılıb çünki kirəcləşmiş damar idi, amma nəhayət damarı aşa bildik, axını bərpa elədik, stent taxdıq. Bəlkə hal-hazırda xəstənin vəziyyəti stabildir. Xəstəmiz keçəcək indi intensiv terapiya şöbəsinə. İşdə bizdə mənlə bərabər bir sarıya doktor, Nubar xanım. Ağabeyimize teşekkür ederim. Çok sağ olun. Her şey yaxşı oldu, şükürler.